Hörmətli mehmanlar, bugünkü Noruzluq bəzməmizgə yürəkdəki sevinç hissini silib, mungluq avazğa yurt muhabbətini qoşub bir əziz mehmanımız çoğ ekran arqalıq özünün Noruzluq salamını köpçülükə yollamaqçıqan qeynəmsi nəzərinlər ekranımızı bolsun. Əssalam, əziz qeyrəndaşlar. Beycanda muşundaq katta Noruz boğalıqını anlab, bəh muxuş boldum. Xizmət münasibdi bilən, nəx meydanğa baranmıdım, naxşam bilən, siləy salam yollayma.